Azərbaycan iqtisadiyyatı 2021-ci ildə nümayiş etdirdiyi artım göstəriciləri ilə 2020-ci ilin pandemiya böhranının təsirlərini aradan qaldırıb və sonraki illərdə inkişaf üçün ciddi iqtisadi artıma əsas yaradıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini Ramil Hüseyin ilin iqtisadi yekunları ilə bağlı Real TV-yə verdiyi müsahibəsində ölkə üzrə ümumidaxili məhsul artımı göstəricisinin 5%-dən yüksək olacağını bildirib. Bu, təbii ki, pandemiya böhranının 2020-ci ildə iqtisadiyyatda yaratdığı 4,13%-lik geriləməni aradan qaldıraraq real inkişaf göstəricisi nümayiş etdirir. 2021-ci ilin ilkin nəticələrinin təhlili göstərir ki, il ərzində Azərbaycan Respublikasında iqtisadi inkişafla bağlı qarşıya qoyulan hədəflərə nail olunubdur. 11 ayın rəqəmləri açıqlanıbdır, 5,13% ümumi daxili məhsulda artım qeydə alınıbdır və dekabr ayında da bu artım tendensiyası davam edir və ilin yekunlarının biz 5%-dən çox artımla başa vuracağıq. Artıq bundan bağlı əminliklə demək olar, çünki ümumi daxili məhsulla bağlı qarşıya qoyulan hədəflərimizə nail olunub. Bildiyiniz kimi, 2020-ci ildə pandemiyanın təsiri ilə də iqtisadiyyatda müəyyən problemlər yaşandı, xüsusən də dünya bazarında yaşanan problemlərin Azərbaycan iqtisadiyyatına birbaşa təsiri oldu. Bu da özünü ümumi daxili məhsulun azalmasında da göstərdi ki, 4,13%-lik bir azalma qeydə alınmışdı. Ekspertlərin 2021-ci ilin göstəriciləri ilə bağlı verdiyi proqnozlar isə daha optimistdir. Məsələn, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvlərinin açıqlamalarında bu göstəricinin 5,5% olacağı vurgulanır. Bu, təbii ki, həm də 2019-cu ildə qeydə alınmış 2,5%-lik artım göstəricisini xeyli üstələyir. Milli Məclis üzvlərinin digər açıqlamalarına görə isə ölkə ümumdaxili məhsulunda qeyri-neft sektorunun payı 68%-ə qədər yüksələcək ki, bu da iqtisadiyyatın dayanıqlığı baxımından çox əlverişli göstəricidir. Artıq yekunlaşdırırıq və bunun rəqəmləri göstərir ki, 2021-ci ildə qarşıya qoyulan məqsədlərə nail olunur və onu da bir məqamı da vurğulayım ki, məhz bu məqsədlərə nail olunmanın səbəbidir ki, Azərbaycan 2019-cu ildə başladığı sosial paketi 2021-ci ildə davam elətdirir və ölkəmizdə çox ciddi sosial islahatlar aparılır və nəhəng sosial paket də icra olunur və 2021-ci ilin yanvar ayından etibarən verilən qərarları vətəndaşlarımız öz gəlirlərinin artımında görəcəklər. Bu baxımdan da müsbətdir və digər bir məqamda bu il ərzində də Azərbaycan Respublikasında inflyasiya tək rəqəmli həddə saxlanıldı, yəni inflyasiya ölkəmizdə nəzarət edilə bilən həddədir və eyni zamanda iqtisadiyyatdakı mühüm bir göstərici isə qeyri-neft qaz sənayesində 11 ayın nəticələrinə görə 20%-lik artıma nail olunubdur. Bu da çox yaxşı göstəricidir ki, qeyri-neft qaz sənayesinin inkişaf istiqamətində atılan addımlar özünü doğrulur. Həmçinin ixraz rəqəmlərimizə də baxanda görürük ki, ölkənin ümumi ixracı artıb, xüsusən də qeyri-neft ixracında 11 ayın rəqəmlərində 44%-lik artım qeydə alınıbdır və bu, dekabr ayında da davam edir. 2021-ci ilin yanvar-noyabr aylarında ötən ilin uyğun dövrü ilə müqayisədə Azərbaycanda 6,2% inflyasiya qeydə alınıb ki, bu, dünyanın əksər ölkələrində müşahidə edilən iki rəqəmli inflyasiya göstəricisi ilə müqayisədə çox aşağıdır. Birləşmiş Millətlər Təşkilatının Kənd Təsərrüfatı və Ərzaq Qurumu FAO-nun məlumatına görə, bu ilin əvvəlindən dünya bazarlarında qida məhsulları 38%-dən çox bahalaşıb. Azərbaycan bu bahalaşmanın ağır təsirlərini bir sıra məhsullar üzrə ərzaq təhlükəsizliyini təmin etməklə yüngülləşdirə bilib. Artıq 2022-ci ildə bu artımların davam etməsi məsələsi öz aktuallığını saxlayır və bir nüansda qeyd edeyim ki, 2021-ci ildə qoyulan təməllər artıq 2022-ci ildə Azərbaycan Respublikasında ümumi daxili məhsulun artması ilə bağlı proqnozların özünü doğrulacağını göstərir. Hətta beynəlxalq təşkilatların verdiyi proqnozlarda da 2022-ci ildə Azərbaycanda ümumi daxili məhsulun artması proqnozlaşdırılır. Düzdür, proqnozlar qurumlara görə fərqlidir, amma 2021-ci ildə biz
5%-dən yüksək artıma nail olmuşuq. 22-ci ildə də 4% həddində ilkin proqnozlarda artımın olacağı gözlənilir. Bu tək 2022-ci ilə yox, növbəti illərə görə aid proqnozlarda da öz əksini tapır. Ümumiyyətlə, bildiyiniz kimi artıq Azərbaycan Respublikası da 2022-2026-cı illəri əhatə edən sosial-iqtisadi inkişaf strategiyası da hazırlanıqdır və yaxın vaxtlarda bu strategiyanın qəbul edilməsi gözlənilir və 2026-cı ilə qədər də artıq hədəflər müəyyənləşdirilir və hədəflərdən biri də ümumi daxili məhsulda artım tempinin qorunması və orta artımın 4% ətrafında olmasıdır ki, Azərbaycan yəni tək 2022 yox, növbəti illərdə də bu artımı davam etdirəcək. Əldə edilən bu iqtisadi artım göstəriciləri ümumdaxili məhsuldan hər bir ölkə vətəndaşına düşən payın, yəni maaşların artırılmasına da imkan yaradıb. Beləliklə, bu iqtisadi artımdan ölkə ailələrinin böyük əksəriyyəti yararlana biləcək. Məhz 2021-ci ildə görülən tədbirlərdə iqtisadiyyatdakı artımda Azərbaycan hökumətinə imkan verdi ki, 2022-ci il ərzində sosial paketin icrası üçün əlavə 1,5 milyard manat vəsait ayırsın. Yəni, ümumiyyətlə, bu ilin dekabr ayında verilən sərəncamlarla, həmçinin müvafiq olaraq bu istiqamətdə atılan addımlarla 2022-ci ilin yanvar ayının birindən etibarən ölkəmizdə sosial paketin növbəti mərhələsi həyata keçiriləcək və onu da qeyd edim ki, bu 2,1 milyon vətəndaşımızı əhatə edəcəkdir. Xüsusən də bu vətəndaşlarımızın gəlirlərinin artması istiqamətində bu qərarlar verilibdir və burada bir məqamı qeyd edeyim ki, məhz ölkəmizdə minimum əmək haqqının artması 800 min vətəndaşımızın birbaşa gəlirlərinə təsir edəcəkdir ki, 2019-cu ildə minimum əmək haqqı 130 manatdan 250 manata çatdırılmışdı. Bu il isə yanvar verilən qərarla 300 manata qədər artırıldı və 2022-ci il yanvarın birindən artıq minimum əmək haqqı 300 manat olacaqdır və bu 400 min dövlət sektorunda, 400 min də özəl sektorda çalışan vətəndaşları əhatə edəcəkdir. Ölkədə minimum əmək haqqının artım dinamikasına baxdıqda bu göstəricinin 2 ildən bir az müddətdə 2,13 dəfə artırıldığını görmək olar. Minimum əmək haqqı 2018-ci ilin 1 yanvarından 2019-cu ilin 1 mart tarixinə kimi 130 manata bərabər olub. 1 mart 2019-cu ildə bu göstərici 180 manata, 1 sentyabr 2019-cu il tarixdən isə 250 manata qaldırılıb. 2022-ci ilin 1 yanvar tarixindən isə 300 manat olacaq. Bu normativin yüksəldilməsi ölkədə muzlu işçilərin maaşlarının artırılmasına ciddi təsir edir. Vahid tarif cədvəli ilə işləyən vətəndaşlarımız üçün əmək haqqı artımı pilləli şəkildə artacaqdır. Çünki vahid tarif cədvəlinin 19 pilləsi var. İndiyə kimi birinci pillədə çalışan vətəndaş 250 manat əmək haqqı alırdı, 19-cu pillədə çalışan vətəndaş 906 manat əmək haqqı alırdı. Amma bu artımlardan sonra, yəni yanvarın birindən etibarən birinci pillədə çalışan vətəndaşın əmək haqqısı 300 manat olacaq və digər pillələr də 19-cu pilləyə qədər müvafiq olaraq artacaqdır və ortalama olaraq 20% burada artım gözlənir. Eyni zamanda bu qərarla yanvarın birində müəllimlərimizin maaşı artacaq 20%. Bu artım həmçinin tələbələrimizin təqaüdündə 20%-lik artım olacaqdır. Bu da 132 min tələbəni əhatə edir, həmçinin 160 mindən çox müəllimi əhatə edir bu qərarlar. Əhalinin gəlirlərinin artırılması istiqamətinə yönəlmiş siyasət növbəti illərdə də davam etdiriləcək. Ramil Hüseynli işğaldan azad edilmiş ərazilərdə 2021-ci ildə həyata keçirilmiş layihələrin bu məqsədlə xüsusi rol oynayacağını bildirir. 2021-ci ildə ilk olaraq infrastruktur layihələri həyata keçirildi. Artıq 2022-ci ildən həmin ərazilərdə iqtisadi fəaliyyət bərpa olunacaqdır və o da əlavə bir dəyər yaradacaqdır. Xüsusən də birinci mərhələdə Azərbaycanda bu sahə, yəni işğaldan azad olunmuş ərazilərimiz ərzaq təhlükəsinə ciddi töhfə verəcək. Bir çox məhsullarla bağlı Azərbaycanda son illər ərzaq təhlükəsinə bağlı özünü təmin etmə səviyyəsi yaxşılaşır və növbəti ildə bizə daha əlavə imkanlar verir. Çünki o torpaqlar xüsusən də heyvandarlığın inkişafına, bitkiçiliyin inkişafına öz müsbət təsirini verəcəkdir və Azərbaycan orada iqtisadi fəaliyyəti bərpa edir. Bu baxımdan həmçinin qarşıdakı illərdə Azərbaycanın turizmi potensialının artması istiqamətində müstəsna rol oynayacaqdır ki, bundan bağlı bizim turizm sektorumuz 2020-ci ildə ciddi zərər gördü. Artıq bərpa istiqamətində addımlar atılır. Amma növbəti illərdə bunun daha çox sürətlənəcəyi hədəflənir. İşğaldan azad edilmiş ərazilərdə iqtisadiyyatın bərpası Azərbaycanın ümumdaxili məhsulunu 10% artacağı proqnozlaşdırılır. Özü də bu 10% sırf qeyri-neft sektoru ilə bağlı olacaq.
Bu isə çox sayda iş yerinin açılması demək olacaq. Yeni iş yerləri Azərbaycan əhalisinin gəlirlərini daha çox artıracaq və bu proses ildən ilə həndəsi silsilə ilə sürətlənəcək.